Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Ermənistanda başnazir səlahiyyətlərini icra edən Nikol Paşinyan Azərbaycanla danışıqlar masasında hansısa sənədin olmasına dair iddiaları təsdiq edib. Sputnik Ermənistanın verdiyi xəbərə görə o, bugün hökumətin iclasındakı çıxışında deyib ki, Ermənistan, Azərbaycan və Rusiya arasında üçtərəfli danışıqlar gedir. Paşinyan yeni sənədin ölkəsinin maraqlarına 100% uyğun olduğunu və Azərbaycan tərəfi razılıq verərsə, sənədi imzalayacağını deyib. Paşinyan danışıqlar davam etdiyindən və işçi sənədin yayılmasının düzgün olmayacağı səbəbindən sənədi hələlik yayımlaya bilmədiyini deyib. Azərbaycanla sərhədlərin dəqiqləşdirilməsinə dair şayələr yayılandan Ermənistanda bəzi qrup hökuməti sərt tənqid etməyə başlayıb. Onlar sənəddə Ermənistanın Azərbaycana ərazi güzəştləri etməsinin nəzərdə tutulduğunu iddia edirlər. Dünən paytaxt Yerevanda bir qrup şəxs hökumət evinin qarşısında etiraz aksiyası keçirərək sosial mediada yayılan şayələrə aydınlıq gətirilməsini tələb ediblər. Paşinyan bugünkü açıqlama hazırda Sünik və Vardenis ərazisində təxminən 600-ədək Azərbaycanlı hərbçinin qaldığını və sərhəd ərazidə gərginliyin davam etdiyini bildirib. Bir sıra müxalifət blokları hökumət binası qarşısında yeni etiraz aksiyalarına çağırışlar ediblər. Onlar bu razılaşmanı Paşinyanın növbəti satqınlığı və Ermənistan ərazilərini Azərbaycana güzəştə getmək planı kimi qiymətləndiriblər. Paşinyan isə özünün Facebook səhifəsində müxalifətin müharibə arzusunda olduğunu bildirib. Onun sözlərinə görə özünü müxalifət adlandıranlar əllərindən gələn hər şeyi edirlər ki, Azərbaycan əskərləri Ermənistan ərazilərini tərk etməsinlər. Paşinyan deyib ki, müxalifət can atdıqları müharibənin hələ də başlanmaması fikri ilə qıvrılır. Üstəlik, ona görə ki, hökumətin hərəkətlərində hər hansı qəsd yoxdur və ola da bilməz. Avropa Birliyinə üzv ölkələrin səfirləri Ermənistan-Azərbaycan sərhəddində baş verənləri yaxından izləmək üçün Sünik bölgəsinə səfər ediblər. Sünikə səfər edənlər arasında Avropa Birliyinin nümayəndə heyətinin rəhbəri Çexiya, Fransa, Slovakiya, Rumıniya, Almaniya, Niderland, İtaliya, Litva, İsveç, Yunanistan və Polşanın səfir vəzifəsini icra edən müvəqqəti nümayəndəsi olub. Xatırladaq ki, artıq 8 gündür ki, Azərbaycan və Ermənistan sərhəddində Qara Göl bölgəsində gərginlik yaşanır. Azərbaycan öz ərazisində demarkasiya xətləri çəkdiyini, erməni tərəfi isə ərazi bütövlüyünə qəsd olunduğunu iddia edir. Azərbaycanın başnaziri Əli Əsədovla Rusiya başnaziri Mixail Mişustin arasında Moskva şəhərində keçirilən danışıqların yekunlarına dair bir sıra sənədlər imzalanıb. Məlumata görə tərəflər Nəqliyyat Rabitə Yüksək Texnologiyalar Nazirliyi ilə Rusiya Federal Rəqəmsal İnkişaf Rabitə İctimai Nəqliyyat Nazirliyi arasında Rabitə və Rəqəmli Texnologiyalar arasında əməkdaşlıq sazişi, Dövlət Gömrük Komitəsi ilə Rusiya Federasiyası Federal Gömrük Xidməti arasında bəzi növ mallara dair gömrük nəzarətinin elektron şəkildəki nəticələrinin qarşılıqlı tanınmasına dair protokol, Qida Təhlükəsizliyi Agentliyi ilə Rusiya Federasiyası Kənd Təsərrüfatı Nazirliyi arasında baytarlıq əməkdaşlığı sazişi, Əqlim Mülkiyyət Agentliyi ilə Rusiya Federasiyası Federal Əqlim Mülkiyyət Xidməti arasında anlaşma memorandumu, Qida Təhlükəsizliyi Agentliyi ilə Rusiya Federasiyası Federal Baytarlıq və Fitosanitariya Nəzarəti Xidməti arasında bitki karantini sahəsindəki informasiya sistemi inteqrasiyasına dair protokol. Azərbaycan Standartlaşdırma İnstitutu Publik Hüquqi Şəxslə Rusiya İxracat Mərkəzi arasında anlaşma memorandumu imzalayıblar. Sabir Rüstəmxanlı Azərbaycan Respublikasının ictimai, siyasi və mədəni həyatında uzunmüddətli səmərəli fəaliyyətinə görə şöhrət ordeni ilə təltif edilib. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Bugün günorta saatlarında Yasamal rayonu ərazisində rayon polis idarəsinin əməkdaşı 1995-ci il təvəllüdlü Həsən Osmanov qısqançlıq səmrində tabel silahından atəş açaraq tanışı 1996-cı il təvəllüdlü Fatimə Hüseynovanı qətlə yetirib, daha sonra isə intihara cəhd edib. Daxili İşlər Nazirliyindən verilən məlumata görə Həsən Osmanovun sağlamlıq durumu ağır qiymətləndirilir. Faktla bağlı cinayət işi qaldırılıb, zəruri istintaq və əməliyyat tədbirləri həyata keçirilir.
Abşeron rayonu Mehtabat qəsəbəsi 5 nömrəli tam orta məktəbin direktoru Samirə Əkbərovaya cinayət işi açılıb. Buna səbəb isə onun vəzifə səlahiyyətlərinə sui-istifadə edərək dələduzluq etməsi olub. Məsələ ilə bağlı Abşeron rayonu prokurorluğuna müraciət daxil olub. Prokurorluqdan verilən məlumata görə ilkin yoxlama zamanı müəyyən edilib ki, 5 nömrəli tam orta məktəbin direktoru Samirə Əkbərova etibardan sui-istifadə etmə və aldatma yolu ilə özgənin əmlakını ələ keçirmək məqsədi ilə vətəndaşdan qızını Bakı şəhəri ərazisində yerləşən məktəblərin birində ixtisası üzrə işlə təmin edəcəyini vəd edib və 7000 manat məbləğində pul vəsaitini alaraq dələduzluq edib. Məktəb direktoruna Cinayət Məcəlləsinin 178.2.3, 178.2.4 və 308-ci maddələri ilə cinayət işi başladılıb. Bugün təbibin xəstəliklərin profilaktikası və kontrolu departamentinin rəhbəri Yaqut Qarayeva mətbuat açıqlamasında yaxın günlərdə ictimai nəqliyyatın istifadəsi ilə bağlı müəyyən qərarların elan olunmasının gözlənildiyini bildirdi. Vətəndaşları ən çox maraqlandıran sual isə metropolitenin işini yenidən bərpa edib etməyəcəyidir. Bakı metropoliteni Qapalı Səhmdar Cəmiyyəti mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov deyib ki, operativ qərargahın verəcəyi qərarı gözləyirik. Bakı metropoliteni qərardan irəli gələn vəzifələri yerinə yetirməyə hazırdır. O, həmçinin Elmlər Akademiyası stansiyasında aparılan təmir işləri barədə də mətbuat açıqlama verib. O deyib ki, iyun ayının 1-inədək metronun Elmlər Akademiyası stansiyasında aparılan təmir işləri yekunlaşacaq. Rusiya prezidenti Vladimir Putin ilə Ukrayna prezidenti Vladimir Zelenski yaxın zamanlarda görüşəcək. Bu barədə məlumatı Kremlin sözçüsü Dmitri Peskov deyib. O deyib ki, Rusiya tərəfi Rusiya prezident administrasiyası rəhbərinin müavini Dmitri Kozak müzakirə üçün mümkün mövzuların eskizlərini hazırlayıb. Peskov görüşün tarixinin müzakirə edilmədiyini bildirib. Xatırladaq ki, daha əvvəl Peskov Putinin Zelenski ilə iki tərəfli münasibətlər barədə danışmağa hazır olduğunu demişdi. Onun sözlərinə görə Dmitri Kozak Ukrayna prezidentinin ofisi ilə daima təmasdadır. Və sonda havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə may ayının 21-də Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 15-19, gündüz 25-30, Bakıda gecə 17-19, gündüz 27-29 dərəcə isti olacaq. Mülayim cənub küləyi əsəcək. Atmosfer təzyiqi 762 mm civə sütunundan 758 mm. Civə sütununa dək enəcək. Nisbi rütubət gecə 60-70, gündüz 40-45% olacaq. Rayonlarda da hava şəraiti əsasən yağmursuz keçəcək. Səhər bəzi yerlərdə duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 15-20, gündüz 31-36, dağlarda gecə 11-16, gündüz 20-25 dərəcə isti olacaq. Tibbi metroloji proqnoza gəlincə Abşeron yarımadasında metroloji amillərin zəif və mülayim tərəddüdü gözlənilir ki, bu da metroəsas insanlar üçün əsasən əlverişli olacaq. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.